Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Bax, mənim başıma bu iş gəlib. Mən Ələsgərova Sadət İslam qızı, Ağcabədi rayon sakini. 9 yanvarın 9-unda 11 manat buradan çək. 11 manat 80 qəpik qazab bildiriş gəlib. Gəlmişəm 11 manat 80 qəpik. Bax, yanvarın 9-unda. Evdə də yaşamıram. Ondan bir həftə bir həftə. Ayın 18-i günü gəlmişəm ki 316 manat çək gəlib. 316 manat. Getmişəm qaz idarəsinə. Müraciət eləmişəm ki bu nə deməkdir? Bundan 9 ay öncə qonşunun bax mənim bura sərhədim buradır. Mənim sayğacım burada. Qonşunun tayası yanıb. Kasıb adamdır. Ev eşiyi də budur. Bu vəziyyətdə gətirib deyir ya qonşu ödəməlidir ya sən ödəməlisən. Get qonşu. Qonşu nəyə görə ödəməlidir? Küllü miqdarda tayası yanıb. Həmin günü pajarını gəlib bura çağırıblar. Pajarını 3 dənə pajarını keçirib. Mən özüm getmişəm fövqəladədən arayış almışam. İkinci səfərdə arayışı dəyişdiriblər. Vermişəm qaz idarəsinə. Təzdən də sayğac yararsız hala düşməmişdi, ütülmüşdü. Təzdən də gəldilər, həmin sayğacı dəyişdirdilər. Dəyişdirib gedəndən sonra 9 ay öncə olan haqq hesabdan sonra təzdən bugün hansı qanunu əsasən bu 316 manat mənim üstümə gəlib ki, cərimədir. O vaxtı qaz sayğacı ütülmüşdü. Cərimə ödəməlisən. Bu hansı qanunda yazılıb, onu mənə izah eləsinlər. Xahiş eləyirəm sizdən artıq dərəcədə. Sizə müraciət eləyirəm. Bu haqda ölçü götürülsün. Qonşularım da babullardır. Bunların tayası yanar. Bizim.